Kredi çiğinin seviyesi arttıkça hem kazanç hem de risk arttığından kredi çiğini ile emeliyatlar farklı bir risk yanaşması tələb edir. Investor kredi çiğinindən istifadə üçün hər hansı bir xərcə məruz qalmır. Kredi çiğini nisbəti investora kapitalının dəfələrlə çox həcmdə əməliyyatı icra etmək imkanı təqdim edir. Maliyyə bazarında tətbiq olunan kredi çiğini ilə ticarət sistemi həm böyük investorlar, həm də kiçik investisiya həcmi ilə çalışan investorlar üçün üstünlüklər yaradır. Investor kredi çiğini üstünlüyü sayəsində kiçik təminatlarla böyük ticarət əməliyyatlarını icra etmək şansına malik olur.